Bir neçə gün öncəki şokun təsiri getməmiş, bugün 14 yaşına çatmayan qızın nişan mərasiminin keçirilməsi ilə bağlı məlumatlar yayıldı. Hadisə Salyanın Şorsulu kəndində baş verir və iddia olunub ki, az yaşlı evləndirilmək üçün təhsildən uzaqlaşdırılıb. Ona nişan mərasimi keçirilib, gələn ilin əvvəllərində isə toy planlaşdırılır. Artıq polis hadisəni nəzarətə götürüb daha doğrusu. Belə faktların ağır nəticələri ilə tez-tez rastlaşmışıq. Və statistikaya görə bu il 99 uşaq övladlığa verilib, 63 az yaşlı isə uşaq müəssisələrindən ailələrinə qaytarılıb. Onlardan 47-si oğlan, 52-si qızdır. Bəli, dövlət əksər hallarda belə balacalara qucaq açır, onları himayəyə götürür, qeyri-hökumət təşkilatlarında, sığınacaqlarda yaşayırlar belə balacalar, amma heç bir nəvaziş ananın, atanın o istiliyini vermir və buna görə də belə balacaları gözləyən acı taliyi təsəvvür eləmək çətin deyil. Bəs təzə doğulan uşağın aqibəti necə olacaq? O bizi deyil. O bizi deyil. Siz bayaq dediniz, imtina elə. Bəli, imtina eləmişim. Niyə imtina elədiniz? Niyə görə mənim uşağım bilmir. Mənim uşağım öz uşağını. Səs yazısı 4 gün əvvəl uşaq dünyaya gətirən, özü də hələ uşaq olan qız haqqındadır. Danışan isə az yaşlının anasıdır. Dediyindən belə məlum olur ki, qadın cinsi təcavüzün qurbanı olan nəvəsini qəbul etmək istəmir. Bəs onda həmin körpənin aqibəti necə olacaq? Əslində bu cür nigahdan kənar doğulan, qəbul edilməyən, sevgidən məhrum olan o qədər belə uşaq var ki, Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə deyir ki, müəssisədə olan 35 uşaqdan 28-i qeyri-rəsmi nigahdan dünyaya gələnlərdir. Onlar arasında həm dini nigahdan olan, həm də təcavüz nəticəsində doğulanlar var. Sadəcə təsadüfi kontaktlardan dünyaya gələn uşaqların, bugün sığınacaqda yerləşən uşaqların sayı onu keçib. Hansısa bir cinayətdən keçib gələn uşaqlardır. Əsasən də zorakılıq qurbanlarıdır. Zorakılıq qurbanları dediyimiz o uşaqların ən çox istədiyi nədir? Sevgi. Uşaq evlərində böyüyən uşaqlar, onların uşaqlarının bəziləri elə həyatlarını yenidən uşaq evlərində davam edirlər. Çünki onlar sevgidən kənar olublar. Çünki onlar hər şeyi qeyri-rəsmi görüblər. Rəsmi onların bir dənə yaşadıqları yer olub. Amma onların ailələri olaraq sənədlərində, bəzilərində, qrafalarında ata, ana yeri boş qalıb. Bu, olan suçudurmu? Bu, onun günahıdırmı? Bu, valideynlərin günahıdır. Ekspertlər belə deyirlər. Bildirirlər ki, valideyn sevgisindən kənar qalan körpələrin əksəriyyəti ya məcburi evlilikdən, ya da yetkinlik yaşına çatmayanların qurduğu ailədən dünyaya gələnlərdir. Bunun qarşısını isə yalnız vaxtında edilmiş ictimai qınaqla almaq mümkündür. İctimai qınağı hadisə baş verəndən sonra göstəririk, amma artıq hadisə baş vermiş olur, bəzən ona müdaxilə etmək olmur. Bəzən də elə o ictimai qınaqdan sonra hansısa tutaq ki, orqanlar işə düşür, təşkilatlar işə düşür, onun nəticəsində tutaq ki, erkən yaşda evləndirilmiş qızı ər evindən götürüb gətirirlər ata evinə və bizim sonrasından xəbərimiz olmur, yenə qızı ər evinə qaytarıb qoyulur. Ekspertlər onu da deyirlər ki, rəsmi nigahın məsuliyyətindən çəkinib vətəndaş nigahında yaşayan qadın və kişilərin sayı da son vaxtlar artıb. Bu nigahdan dünyaya gələn uşaqlar isə gələcəkdə bəzi hüquqlardan məhrum ola bilirlər. Belə boşluqlar təcrübədə kifayət qədərdir. Mülki məcəllə var, ailə məcəlləsi var və digər qanunvericilikdən irəli gələn bir sıra hüquqlar var ki, nigahdan kənar doğulan uşaqlar və ya atalığın müəyyən olunmayan uşaqlar bu hüquqlardan məhrum ola bilir. Məsələn, deyək ki, atası rəsmi sənədlərlə bəlli olmayan, atalığı müəyyənləşdirilməyən uşaqdan, uşağın anası, ha belə uşağın özü, aliment tələb edə bilməz. Atasından miras apara bilmirlər. Mülkiyyət hüquqlarından, vərəsəlik hüquqlarından da məhrum olurlar. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin şöbə müdiri Gülnarə Məmmədova isə deyir ki, erkən nigahların qarşısının alınması istiqamətində uşaqlar, yeniyetmələr arasında mütəmadi tədbirlər keçirsələr də, amma görünür, bu kifayət deyil. Əvvəllər biz fikirləşirdik ki, bölgələrdə daha çoxdur. Amma indi biz görürük ki, bölgələr və yaxud da ki, rayonlar arası, şəhərlər arasında heç bir fərqi yoxdur. İnsanlar olur ki, düşünülmədən addım atırlar. Onun fərqi yoxdur hansı bölgədənsən. Qızlar ilk növbədə ani görünən sevgiyə görə ailə həyatı qururlar.
valideynlər özlərinin çiyinlərinə görə düşən yükü ola bilər ki, əks tərəfə salmaq üçün öz övladlarını tez ailə həyatı qurmağa ola bilər ki, məcbur edirlər. Ola bilər ki, uşaqlar özləri istəyirlər. Bu böyük bir problemdir. Cəmiyyəti narahat edən bir problemdir. Ona görə də biz mütəmadi olaraq bu istiqamətdə tədbirlər keçirdirik. Qeyd edək ki, 2010-2019-cu illər ərzində ümumilikdə 249.245 uşaq qeyri-rəsmi nigahdan dünyaya gəlib. Təkcə ötən il isə bu rəqəm 17.714 olub. Səbinə Qurban, Manaf Əzizli, ARB Xəbər.